Salam əziz seçicilərim. Bu gün yenə sizin qarşınızdayam. Bugünkü əsas məsələ sosial şəbəkələrdir. Və vətəndaşlar arasında yayılan sözlər, söhbətlər. Mənə çatan informasiyalara görə seçicilərin saxtalaşdırılması bilavasitə sərkarları məktəb direktoru. İcra nümayəndələri başa düşmək olar. Onlar icra hakimiyyətinə tabedirlər. Bu onların işidir. Onu belə də günahlandırmır. Lakin sorulur, ay məktəb direktoru, sən təhsil sahəsindir sənin sahə. Sənin nazirliyin var, təhsil nazirliyin. Sənə kim səlahiyyət verib ki, prezidentin sərəncamını heçə sayasan, hər hansı bir icra strukturunun sözündən asılır. Bu sənin iş prinsipinə də zidir. Düşünürəm ki, həmən məktəb direktorları ümumiyyətlə öz vəzifələrini çalışdırmalıdır. Çünki burada boğulan xalqın səsidir və cənab prezidentimizin çağırışlarıdır. Yəni, bu məktəb direktorları o qədər harunlaşırlar ki, prezidentin adını çəkirsən, əşi yox, icra strukturu belə tapışır. Deməli, bunlara hələ çatmır ki, dövlətin başçısı cənab prezidentimiz İlham Əliyevdir. Deməli, bunu onlara yeritməyin vaxtı gəlib çatır. Misal üçün demək istəyirəm ki, Boğaldı kəndində olan bir sayrı məktəbin direktoru Elman adlı şəxs eşitdiyimə görə mənim haqqımda müəyyən pis fikirlər yayır. Mənim haqqımda güya mən tanımayan insanam, güya mən boş deyəm, güya ən axırda çıxaram, nə bilim nələr nələr. Mən o şəxsə bildirmək istəyirəm ki, inşallah seçiyi qurtarından sonra mən onun daimə qulluğundayım, onun məktəbindəyəm. Hələ görüm ki, bu ona tapşırılan bir jurnalist kimi onun qulluğundayım. Görüm, hələ bu şəxs məktəbdə nə işlər görür. Bir, onu da bir maraqlanarıq. Digər məsələ də məktəb direktorları artıq kəndlərdə bizə imza verən şəxslərə qonaqlıqlar verirlər, müxtəlif kafelərdə. Qanuna zidd olan əməllərdir bunlar. Yığırlar, yalvarırlar, yaxalırlar, min cür cildə girirlər ki, xahiş edirik, bizi çıxararlar, bizi nə bilim kəsərlər, siz Akşin müəllimə səs verməyin və yaxud filan namizədə səs verməyin. Ümumiyyətlə, lap yaxşı olardı ki, cənab prezidentimiz seçkidən sonra bu məktəb direktorlarını, seçki məntəqə üzvlərini dərhal dəyişsin. Yəni, onların çoxu qohum əqraba, xaloğlu, bacıoğludur və əlbəttə ki, burada saxtakarlıq qaçılmazdır. Başqa bir söhbət də yayılıb, güya seçkidən sonra bizi məhsuldə cəlb olaraq, güya işdən çıxardılarıq. Və demək istəyirəm ki, nə qədər bizim prezidentimiz canı sağlıqdır, salamatdır, heç kim bizim gözümüzə də yükürə bilməz. Çünki bizim səsimiz cənab prezidentimizin səsidir. Biz onun çağırışını, onun hakimiyyətini dəstəkləyirik və sonuna qədər də dəstəkləyirik. Əgər cənab prezident bu lütfi bizə görübsə, bu fürsəti görübsə, biz ona dərin təşəkkürümüzü bildiririk. Çox sağ olsun, Allah ona can sağlığı versin ki, bu cür fürsəti verib xalqın səsi eşidir. Və bizim cənab prezidentdən başqa heç bir şəxsə borcumuz yoxdur, qabağında məqsədimiz yoxdur. Prezidentimiz və xalqımız, budur bizim əsas meyarımız. Çox sağ olun.